O Hindistan xalqı üçün millətin anası, Hindistanın ilk və tək qadın başnaziri, dünya tarixinin isə ikinci dəmir ledisi idi. İndira Gandhi 1917-ci ilin 19 noyabrında Hindistanın ilk başnaziri Cevahirlal Nehrunun ailəsində dünyaya göz açmışdı. Təhsilini İngiltərədə almış, ilk təcrübəsini də atasının yanında keçmişdi. Nehrunun şəxsi katibəsi olandan sonra atası demək olar ki, getdiyi hər səfərə qızını da aparır, özü də bilmədən onu gələcəyin nüfuzlu siyasətçisi kimi yetişdirirdi. Əslində isə qızının siyasətdə olmasının əleyhinə idi. Gandhi də öz yolunu seçmişdi. 1947-ci ildə köçkünlərlə iş üzrə gənclər təşkilatını yaradandan sonra şöhrəti daha da artır. Bəhrəsini də 1959-cu ildə görür. Hindistan Milli Konqresinin sədri seçilir. 1964-cü ildə atası Cevahirlal Nehrunun ölümündən sonra da 49 yaşında hökumət başçısı seçilir. Dünyada ikinci qadın başnazir ünvanına yiyələnir. İlk işi isə SSR ilə münasibətləri yaxşılaşdırmaq olur. O dəfələrlə SSR-yə səfər edir, hətta 1970-ci ildə Bakıda atəşgahı görmək istədiyini dilə gətirir. Lakin uzun müddət fəaliyyətini dayandıran məbədin o dövrdə odu söndürülübmüş. Onun gəlişini biləndən sonra məbədin fəaliyyəti də bərpa edilir. Atəşgahın alovu ucalır. Ortaq maraqları olan Hindistan və SSR-nin yaxınlaşması əlbəttə ki, Qərbin maraqlarına ziddidir. 1971-ci ildə SSR-nin Hindistanı, Qərbin isə Pakistanı təhrik etməsi ilə iki ölkə arasında müharibə başlayır. 1974-cü ildə isə Moskvanın köməyi ilə Hindistan yerin altında gülümsəyən Budda adlı nüvə bombasını sınaqdan keçirir. Bununla da əsasən Qərb dövlətlərindən, Çindən, Pakistandan gələn təhlükənin qarşısı əhəmiyyətli dərəcədə alınmış olur. Bütün bu uğurlar isə Qandinin nüfuzunu daha da artırır. Ölkə iqtisadiyyatı çiçəklənir. Hindistanın xarici ölkələrdən ərzaq asılılığı aradan qalxır. Amma hər qərarı xoş qarşılanmır. Xüsusilə də hər ailədə 3 uşaq qərarı. 4-cü uşağa hamilə olanlar mütləq aborta göndərilirdi. Bu və ya digər səbəblərdən 1977-ci ildə Qandinin partiyası seçkilərdə uduzur. O, korrupsiyada günahlandırılaraq həbs edilir. 1980-ci ilin seçkilərində isə yenidən qalib gəlir. Ölkənin başnaziri olur. Ən böyük səhvini də elə bu dönəmdə edir. Mütləq xristiyan dövləti yaratmaq istəyən Pəncab əyalətindəki Sinq separatçıları silahlı üsyan başladır. Qandi isə 1981-ci ildə Pəncaba ordu yeridərək üsyanı yatırır. Mavi Ulduz əməliyyatı adı verilən xüsusi planın yerinə yetirilməsi zamanı 492 nəfər Pəncablı öldürülür. Bu döyüşlərdə eyni zamanda 72 əsgər də həlak olur. Pəncabda həyata keçirilən qanlı əməliyyatlar dünyada Qandini nüfuzdan salır və düşmənlərinin sayı artır. Hindistan ordusunda xidmət edən sinqlilərin ordudan fərarlılığı başlayır. Qandiya dəfələrlə sinqlilərdən ibarət mühafizəçilərini dəyişdirməsi deyilsə də, o bu məsləhəti göz ardı edir. Zirehli jilet geyinmək təklifinə isə əhəmiyyət vermir. O məni kök göstərir, deyir. Klassik qadın bəhanəsi. İndira Qandi başının üstünə almış təhlükəni çox gözəl anlayırdı. Amma ona məsləhət verənlərə Mahatma Qandini nümunə göstərir, şəhidlik son deyil, yalnız başlanğıcdır cavabını verirdi. Yeri gəlmişkən İndira Qandinin Mahatma Qandi ilə heç bir qohumluq bağı olmayıb. Qandi soyadı ona həyat yoldaşı Feroz Qandidən keçib. İndira Qandi ilə həyat yoldaşı fərqli dini təriqətlərdən olduqlarına görə onların rəsmi nigahı mümkün deyildi. Amma şəxsi həyatında da Qandi qətiyyətli addımından əl çəkmir. 1942-ci ildə onlar ailə həyatı qururlar. Rajiv, Ratna və Sanjay adında oğulları dünyaya gəlir. Feroz Qandi 1960-cı ildə ürək tutmasından ölür. Ailənin qalan üzvləri isə təəssüf ki, faciəvi surətdə həlak olurlar. Özünün başnazir postuna varis kimi gördüyü Hindistanın Milli Konqresinin baş katibi olan oğlu Sanjay Qandi 1980-ci il iyunun 23-də şəxsi təyyarəsində qəzaya düşərək həyatını itirir. Özü və böyük oğlu Rajiv Qandi isə eyni taleyini bölüşərək siyasi terrorun qurbanı olurlar. 31 oktyabr 1984-cü ildə səhər İndira Qandinin ingilis yazıcısı Peter Ustinov ilə teleməsahibəsi planlaşdırılırmış. Qandi qonağı qarşılamaq üçün ayağa qalxır, bu zaman hər iki mühafizəçi silahlarını Qandiyə çevirərək ona atəş açırlar. 33 güllə yarası alan Qandinin bədənindən 20 ədəd güllə tapılır. Amma onun onsuz da 8 güllə ilə həyati əhəmiyyətli orqanları sıradan çıxır. İndira Qandinin cənazəsi Hind adətinə görə noyabrın 3-də Mahatma Qandinin xatirəsinə ucaldılan Rajqal abidəsi önündə yandırılır. Dəfin tonqalını onun oğlu Rajiv Qandi yandırır. Bunun ardınca Pəncab əyalətinə hücum edən hindlilər 20 mindən artıq yerli sakini qətlə yetirirlər. Onların məbədlərini isə yandırırlar. Baş verən hadisələrlə əlaqədar hökumətin hər hansı bir iş görməməsi ilə bağlı sualın cavabında Rajiv Qandi belə cavab vermişdi. Böyük ağac yıxılanda yer titrəməyə məcburdur. Amma məhz bu əməlləri sayəsində Rajiv Qandi də yıxılan ağacın altında qalır. O da terrorun qurbanına çevrilir.